günleri çok üzgünüm. Şehidimizin anı gününde, ad gününde iştirak edirik. Şehidimizi yad edirik. Çok ağırlıdır. Yani benden önce çıkış eden yakınları, ailecileri her günümüz bir Azerbaycan vatandaşı kimin çok güzel başa düşürük, güzel anılıyoruz. Ancak bir o kadar da gururludur. İnanın səmiyyətimə ki, bütün Azerbaycan halkı bu günleri öz şehitleriyle bürürdür. İnanmıram ki, bəzi bir iki nəfəri çıxmaq şərtiyle o da bizden olmayanlar, hansılar ki bizim qələbəmizə, şəhidlərimizə diriz olanlar, onların qanı bizim qanımızdan ola bilməz. Onlar bizim halkın ömür tarihidir. Ona görə o bir iki nəfər çıxmaq şərtiyle bütün dünya Azərbaycanları, dünya türkləri bu günlər Azərbaycan şəhidlərindən ölürdür. Mən buradan bütün şəhid anaların qarşısında baş əyirəm. Şəhid övladlarının, atalarının, yaxınlarının qarşısında baş əyirəm. Doğrudan da çox böyük bir məna kəsb edir. Çox böyük bir məna, özündə bir böyük bir məna daşıyan bir amindir. Ancaq bəzən biz insanlar onu bir o qədər dərk edirik. Necə ki biz bu böyük qələbəmizi bir o qədər dərk edə bilmirik. Nə qədər böyük bir uğurdur bizim xalqımız üçün. Bir o qədər də biz bu günləri şəhid məqamını bəzi hallarda bizim insanlarımız dərk edə bilmirik. Bizim burada qazilərimiz var. Məndən öncə qardaşımız söylədi. Tanış şəhidlərimizdir. Ölümün bir anlığından, şəhidliyin bir anlığından dönən bizim kardeşlerimiz, vatandaşlarımız bu qələbəmizə bizim Azərbaycan xalqı yaşadı. Azərbaycan ordusunun əsgərləri, Azərbaycan xalqı Müzəffər Alibaş komandanımız yaşadı. Bugün dünyada baş verənləri hər birimiz izləyir, görür, nələr olur dünyada. Dünyanın bu çətin vaxtında çox bir qarışıqlı bir dövrdə Azərbaycan xalqı belə böyük bir uğura imza atdı. Biz bunu hələ bir illər keçəndən sonra daha yaxından dərk edirik. Uzun illər Azərbaycan dövləti gənc nəsli, anamızın xəbəri olmadan, analarımızın xəbəri olmadan övladlarımızın, şəhidlərimizin qəlbində, daxilində, şuurunda, mənəliyyatında bir milli hissəciyi yerləşdirib onu onların içərisində böyütdülər. Vətənə bağlılıq, vətənpərvərlik, milli şuur, milli təfəkkür, ölkəsini sevmək, anasını, bacısını, namusunu, qeyrətini sevmək, anaların xəbər olmadan, biz onu hiss eləmədən, insanlarımız hiss eləmədi ki, dövlətimiz bu 30 illik həsrətə son qoymaq üçün hazırlaşır. Böyük çətin bir dövr yaşadı, ağırlı bir dövr yaşadı. Biz dövlətimiz, dövlət olaraq, Müzəffər Ali Baş komandanımız istəmirdi ki, biz yenidən şəhid verik. İstəmirdi ki, Azərbaycan övladları şəhid olsunlar, qazi olsunlar. Ancaq nə etmək olardı ki, düşmən heç bir danışıqlara, beynəlxalq konvensiyalara, beynəlxalq qanunlara rəyət etmirdi. Yəni, bu 30 ilə yaxın bir dövrdə ölkəmizin rəhbərləri, rəhbəri, cənab prezidentimiz hər dəfə danışıqlar masasında bir uğura, o uğurun ışığını görən zaman düşmən Qarabağımızda bir təxribat törədir. Ki, yəni o uğur, o danışıq pozulsun, o danışıq baş tutmasın. Onlar da öz məkinli siyasətini axıra kimi həyətə keçirsinlər. Bir nəsil dəyişsin, Qarabağ unudulsun, bizim əvvəlki torpaqlarımız kimi unudulsun. Bundan sonra heç kimə maraqlı olmasın Qarabağ torpaqlarını geri qaytarmaq. Nəsil dəyişəndən sonra gənc nəsil onun mənəvi, psixoloji durumu ilə məşğul olmayan bir dövlətin övlad böyüyəcək, unudacaq. Ondan sonra kimə bizim bir o qədər torpaqlarımız biz işğal altına düşmən ərazini çevirdik ki, Qarabağ onlardan biri olacaq.
Ancaq İzzət kimi övladlarımız, babalarımız bu günləri Azərbaycan xalqına o gözəl günü, o zəfər gününü yaşatdı. Biz çox qürurluyuz, biz şəhidlərimizlə ömrümüzün axırına qədər qürur duymalıyıq və bu tədbirlər də bizim gənc övladlarımız üçün, babalarımız üçün lazımdır ki, çünki şəhidlər bu lazımdır. Şəhid uca bir məqamdandır. Şəhid Allah dərgahındandır. Şəhidlik böyük bir məktəbdir. İmam Hüseynin keçdiyi bir məktəbdir. O məktəbi biz yaşadırıq. O şəhidlərin dəyərini Allah verir. Biz verir. Biz ona biz şəhid üçün neyə bilərik? Biz burada deyək ki, biz şəhidimiz üçün anırıq, rəhmət oxuyuruq. Şəhidin günahı avtomatik bağışlanır. Şəhid özü şəhadət verəndir. Şəhid özü bağışlayandır. Allah Taala onu bağışlamaqla müjdəliyir. Yəni orada bir neçə insanın günahlarını ahirətdə bağışlatdıracaqdır. Öz yaxınlarının, sevdiklərinin günahlarını. Ona görə bizim bu tədbirlərimiz gənc nəsil üçündür. Analarımız üçündür. Onların bizə qoyub getdiyi əmanətlər üçündür. Ki biz onları yanında olaq, onları yaşadaq, onları görsünlər ki, nə üçün övladlarımızı vətən üçün qurban edirlər? Düşünmədən vətən üçün bağışlayırlar. Kim bir dənə bu günləri toyunur, kim bu günləri bir dənə malını, mülkünü kiməsə bağışlayır? Burada övlad, nər kimi bizim qəhrəman babalarımız vətən uğrunda şəhid olurlar. Onun üçün şəhid olurlar ki, biz biganə yanaşaq ailələrdə. Onun üçün şəhid olurlar ki, biz gözəl yaşayaq, şəhid ailələri isə zülüm çəksin, əziyyət çəksin. Qazilərimiz zülüm çəksin, əziyyət çəksin. Şəhidlər onun üçün şəhid olurlar ki, onların yaxınları diqqət görsün. Mən demirəm ki, heç bir şəhid anasının maddi mənəvi istəyi arzusundan görmədim. Hamısı biganəlikdən şikayətlənirlər. Diqqətsizlikdən şikayətlənirlər. Bu da realdır. Bax, mən qızalımıza baxıram. Anamızın getdiyi tədbirləri mən izləyirəm. Bütün çox tədbirləri izləyirəm.